tikinti limitinə çatmışam və dünyanın ən yüksək nöqtəsindən ən aşağı nöqtəsinə Minecraft oyunu sərhədlərində düşməyi planlaşdırıram. Hətta bir oyun olsa belə bu düşmə çox qorxuludur. Çox qorxuludur. Yüksəklik qorxusu olan biri üçün çox qorxuludur. 320 metr yüksəkliyə və 60 metr dərinliyə tullanmaq çox qorxulu idi. Demək, toplamda 380 metrlikdən tullanmaqdır. Və bu başarıya qazandım. Bu başarıya. Minecraft nəhayət ki, bu başarımı qəbul etdi. Və mən dünyanın ən yüksək nöqtəsindən yerin ən dərin səthindən eniş elədim. İndi yuxarıya doğru geri qayıdacaq. Geri qayıdırıq dostlar. Bu oyunda növbəti başarımı qazandım. Bu mənim 26-cı başarım oldu. Dünyanın ən hündür nöqtəsindən ən dərin dib nöqtəsinə qədər 320 və mənfi 62 nöqtəsinə qədər sərbəst atış. Yüksəklik qorxum var. Çox dəhşət yüksəklik qorxum var. Bu yüksəklik qorxum onda belə ürəyimin çox şiddətli döyünməsinə və həqiqətən bu adrenalin yaşamaq deyirlər ki, yəni onun bərabər bir şey oldu. Burada yerin altına doğru qazmaq çox asan oldu. Heç bir maniyə rast gəlmədən bunu elədim. Və nəhayət, məhz bu məqsədini gəlmişdim bu dəfə bu oyuna. Yalnız bu məqsədini özüm də qazandım. Başarımı əldə etdim. İndi gəlin başarılarımıza baxaq. Başarılar dünyasında daha bir başarımıza imza attıq. Baxaq ona bir daha. Baxaq. Baxaq. Completed. Caves and cliffs. Free fall from the top of the world to the bottom of the world and survive. Yes.